Şamaxıda Azərbaycan satirik şeirinin ustadı Mirzə Ləkbər Sabirin anadan olmasının 160 illiyi ilə əlaqədar elmi praktik konfrans keçirilib. Tədbir iştirakçıları öncə Mirzə Ləkbər Sabirin Şamaxının 7 günbəz qəbirstanlığındakı məzarını ziyaret edib, önünə tərçiçəklər düzüblər. Sonra böyük sənətkarın ev muzeyini, eyni zamanda şəhərdə ustad sənətkarın adını daşıyan parkdakı heykəlini ziyaret ediblər. Yazıçılar Birliyinin Şirvan bölgəsinin rəhbəri yazıçı Orxan Fikrətoğlunun aparıcılığı ilə keçirilən konfransda Mirzə Ləkbər Sabirin satiralarını Müsəlman Şərqində bir intibah, oyanış kimi qiymətləndirən ziyalılar Sabir poeziyasının ölməzliyini, bənzərsiz söz ustadının fikirlərinin hər zaman aktual olduğunu, yaradıcılığının Azərbaycan ədəbiyyatında mühüm yer tutduğunu diqqətə çatdırıblar. Tədbirdə gənc yazarların Mirzə Ləkbər Sabirə həsr etdikləri şeir və qəzəllər də səsləndirilib. Mirzə Ləkbər Sabir Azərbaycan xalqının dövlətçilik şüurunun, ümumiyyətlə Azərbaycançılıq məfkurəsinin, təfəkkürünün formalaşmasında müstəsna xidmətləri olan bir adamdır. Sabir Azərbaycan xalqının aynasıdır. Hər bir Azərbaycanlının düşdüyü situasiyanı, yəni əbədi olaraq dünən də, bugün də, sabah da yaşantılarını formalaşdırıb. Və düşünürəm ki, onun Şamaxıda bu təntənəli tədbirinin keçirilməsi bir daha Azərbaycanın özünə qayıtması, özünü anlaması, dərk etməsi baxımından maraqlıdır. Təəssüratlarım çox xoşdur. Yüksək səviyyədə təşkil olunub. Şairləri, Şamaxı şairlərini dinlədik. Sabir haqqında qiymətli fikirləri dinlədik. Ümumiyyətlə, bütün bax, bu ab-hava Sabirin ruhuna layiq bir ab-hava idi. Bu, bilirsiniz, bu tükənməyən bir sevginin ifadəsidir. Xalqının Sabirə, şairinə olan sevginin ifadəsidir və bugün çox gözəl bir tədbir keçdi, çox möhtəşəm bir tədbir keçdi. Əslində, bilirsiniz, bu bir yaradıcılıq hesabatı idi. Sabir yaradıcılığı qarşısında, Sabir yübileyi qarşısında, Sabir ruhu qarşısında bir hesabatı idi və çox gözəl, çox möhtəşəm də təşkil olunmuşdu. Mən çox məmnunam. Çox sağ olun.